Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi təyinatlı dəstələri bu dəqiqələrdə Biləsuvar rayonunun icra hakimiyyətinin binasında xüsusi əməliyyat keçirir. Qafqaz İnfo xəbər verir ki, artıq icra hakimiyyətinin binasına giriş qadağan edilib. Qeyd edək ki, Mahir Quliyev 2011-ci ildə Biləsuvar rayon icra hakimiyyətinin başçısı vəzifəsinə tayn edilib. Artıq icra başçısı və bir neçə müavini saxlanılaraq Bakiyə gətirilib.